Azal sesçi! Sesçi! Azal sesçi! Biz Azal sesçi! Biz galip geldi! Azal sesçisi! Başka hepsini istemedi. Sesini de sattım Azal. Bu ilin fevral ayına təyin edilmiş növbədən kənar parlament seçkilərində baş verən xeyli seçki saxtakarlıqları uzun müddət ölkə gündəminin dəyişməz mövzusu olaraq qaldı. Vətəndaşların xeyli hissəsi qeyd edir ki, onların səs verib seçdikləri namizədlərin səsləri uğurlanıb. Kanalımızın WhatsApp ünvanına izləyicilərimiz tərəfindən xeyli suallar ünvanlanırdı ki, namizədimizin uğurlanmış səslərini qorumaq üçün nə edə bilərik? Qanunla hansı hüquqi prosesləri nəzərdə tutulub? Deputat hansı hallarda geri çağırıla bilər? Beləliklə, bu dəfəki araşdırmamızın mövzusu bundan ibarətdir. Bütün bu suallara cavab tapmağa çalışacağıq. Başlayaq 9 fevral parlament seçkilərindən. Yəqin ki, hər birinin seçki zamanı baş verən qanun pozuntularının şahidi oldunuz. Və bir neçə dairə üzrə ləğv edilən seçki nəticələri də ona işarə edir ki, vətəndaşlar zamanında hüquqi prosedurlara riayət edib, etiraz etməyi bacarsalar, nəticə əldə etmək mümkündür. İlk növbədə, seçki zamanı müşahidəçilərin öz hüquqlarını bilməsi vacibdir. Saxtakarlıqların necə, nə zaman və harada aparıldığını bilən müşahidəçi seçki zamanı çəkiliş edərək bunların qarşısını ala bilər. Hər bir halda seçki saxtakarlıqla keçərsə, sonrakı proseslər üçün də bu çəkilişlər fakt kimi təqdim edilə bilər. Gəlin mövzuya keçməmişdən əvvəl 9 fevral növbədən kənar parlament seçkiləri zamanı baş verən qanun pozuntuları haqqında olan video sujetləri izləyək. Mənim atamın imzası var, amma atam seçkidə iştirak etməyib. Keçin, yaxşı yol sizə. Mənim atamdır, mənim adım üzərində yazdım, Əhmədov Sultan. Nəyiz Əhmədov Sultan? Bir orada yazıb, mən baxım da xanımın. Ay qız, əgər kim gündürsə baxım da. Helə desə, mən niyə siyahını hamısını doldurmamışam onda? Ay qız, öz yerinizə cavab verin. Gedin, yaxşı yol. Yox, mənim atam ümumiyyətlə xəbəri yoxdur ki, atam hansı dəyərədə. Bəs seçkinin nəticələri hansı hallarda ləğv edilə bilər? Bu suala cavab tapaq. Seçki məcəlləsi. Maddə 114.3. Seçki dairəsində seçkilərin siyahlanmasının tərtib edilməsi, seçki komissiyalarının yaradılması, səs vermə, səslərin hesablanması və ya seçkilərin yekunlarının müəyyənləşdirilməsi qaydaları pozulduqda, bu məcəllə ilə nəzərdə tutulan digər pozuntular olduqda, və bu hərəkətlər və ya hərəkətsizliklər seçicilərin iradəsini müəyyənləşdirməyə imkan vermədikdə, müvafiq məhkəmə bir mandatlı və ya vahid seçki dairəsi üzrə səs vermənin nəticələri və ya seçkilərin yekunları haqqında seçki komissiyasının qərarı ləğv edilə bilər. 114.4. Müvafiq məhkəmə və ya mərkəzi seçki komissiyası məntəqə və seçki dairə komissiyalarının səs vermələrinin nəticələrini və ya seçkilərin yekunları haqqında qərarlarını bu məcəllə ilə nəzərdə tutulmuş hallarda ləğv eləyə bilər. 114.5. Seçilməyən namizədlərə seçilməkdə kömək göstərilməsi ilə əlaqədar baş verən pozuntular aşkar edildikdə, onlar seçkilərin yekunları barəsində qərarın ləğv edilməsi üçün əsas sayıla bilməz. 170.1. Dairə seçki komissiyası qeydə alınmış namizədlərin lehinə verilən səslərin sayı bərabər olduqda bir mandatlı seçki dairəsi üzrə seçkiləri baş tutmamış hesab edir. 170.2. Dairə seçki komissiyası və ya mərkəzi seçki komissiyası bir mandatlı seçki dairəsi üzrə aşağıdakı hallarda seçkiləri etibarsız sayır.
170.2.1 Səs vermə keçirilməsi və ya səs vermənin nəticələrinin müəyyənləşdirilməsi zamanı seçki dairəsi üzrə yol verilən qanun pozuntuları seçkilərin iradəsini müəyyənləşdirməyə imkan vermədikdə. 170.2.2 Bir mandatlı seçki dairəsi üzrə səs vermə zamanı səs vermənin nəticələri etibarsız sayılmış seçki məntəqələrinin sayı həmin seçki dairəsindən olan seçki məntəqələrinin ümumi sayının 5-də 2 hissəsindən çoxunu təşkil etdikdə və ya ləğv edildikdə. O şərtlə ki, həmin seçki məntəqəsində qeydə alınmış seçkilərin sayı seçki dairəsi üzrə qeydə alınmış nəticələrin ümumi sayının 4-də 1-dən çoxluğunu təşkil etsin. 170.2.3 Məhkəmənin qərarı əsasında 170.3 Bir mandatlı seçki dairəsi üzrə seçkilərin səs vermənin bülletenlərinin düzgün sayılmaması nəticəsində etibarsız sayıldıqda Mərkəzi Seçki Komissiyasının səslərinin yenidən sayılması haqqında qərar qəbul edir. Bu zaman səslərin yenidən sayılması Mərkəzi Seçki Komissiyasının müəyyən etdiyi qaydada müvafiq dairə seçki komissiyası tərəfindən təmin edilir. Azərbaycan Milli Məclisində öz daxili nizamnaməsinə uyğun olaraq Konstitusiya Məhkəməsi seçkilərdə qalib gələn ən azı 83 namizədin mandatına təsdiq etməlidir. Əks halda Milli Məclis iclas keçirilməsi üçün Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin növbəti qərarını gözləməlidir. Milli Məclisin 83 deputatının səlahiyyətləri təsdiq edildikdən sonra Milli Məclisin ilk iclası həmin gündən başlayaraq bir həftə gec olmayaraq çağırılır. Yəni bu minvalla Milli Məclisə seçkilərdən sonra martın 10-na dək onun 83 deputatının səlahiyyətləri təsdiq edilməzsə, Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin Milli Məclisin ilk iclası keçirilməyə vaxtını müəyyən edir. Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi Milli Məclisin 83 deputatının seçildiyini martın 10-undan sonra təsdiq edərsə, həmin iclasda yeni seçilmiş Milli Məclisin ilk iclasında keçirilməsi vaxtını da təyin etməlidir. Mövzumuzu daha da geniş əhatə etmək üçün seçkilərlə əlaqədar hüquqşünas Rüfət Səfərova müraciət etdik. Ümumiyyətlə, müstəqil Azərbaycanın hüquq təcrübəsində, qanunvericilik aktlarında deputatların seçicilər tərəfindən geri çağırılması mexanizmi mövcud olmamışdır. Bu, Sovetlər dövründə, yəni Sovet Azərbaycanının qanunvericiliyində bir institut olaraq, vasitə olaraq mövcud idi. Həmin dövrdə xalq deputatları seçicilər tərəfindən geri çağırıla bilərdi. Hazır ki, qabaqcıl dünya təcrübəsinə biz isnad etsək, məlum olar ki, demokratik dövlətlərin əksərində seçicilərin millət vəkillərini geri çağırılması kimi hər hansı bir qanunvericilik norması mövcud deyil. Hesab edirəm ki, əgər seçicilərin səslərini, etimadını millət vəkili doğrultmazsa, 5 ilin yekununda növbəti çağırışa həmin deputata səs verməklə cəza mexanizmi müəyyən mənada tətbiq etmək olar seçicilər tərəfindən. Amma bəlli çağırış dövründə isə millət vəkillərinin geri çağırılması prosedurunun tətbiqini bir hüquqşünas kimi mən normal qəbul etmirəm. Bu, bir çox sui-istifadələrə də yol aça bilir. Odur ki, düşünürəm ki, həm klassik, həm də müasir mənada millət vəkilinin seçicilər tərəfindən bəlli bir müddətdə seçilməsi və bu müddətdə özünü doğrultmaması onun növbəti çağırışa yenidən seçilib seçilməməsini müəyyən edə bilər. Bununla belə Azərbaycan qanunvericiliyində daha konkret konstitusiyada Milli Məclis deputatlarının səlahiyyətlərinin itirilməsindən eyni zamanda deputatlıqdan məhrum etmənin qaydaları təsbit olunmuşdur. Konstitusiyanın 89-cu maddəsi həmin qaydaları müəyyən edir və indi mən bilmirəm, burada onu sadalamağa ehtiyac var yoxdur, amma qeyd eləyə bilərəm.
elə keçirilən seçkilər zamanı əgər səslər düzgün hesablanmazsa, səslərin düzgün hesablanmadığı aşkar olunarsa, cinayət törətdikdə və ya məhkəmənin bununla bağlı qüvvəyə minmiş hökm olduqda, deputatın özü imtina etdikdə, eləcə də deputat dövlət orqanlarında, yəni qanunvericilik orqanı ilə bir araya sığmayan dövlət orqanlarında vəzifə tutduqda, sahibkarlıq fəaliyyəti ilə məşğul olduqda, din xadimi olduqda öz səlahiyyətlərini itirə bilir. Əziz izləyicilər, hər zaman dediyimiz kimi, hüquqlarınızı bilməyi lazım olan yerdə və məkanda onları tələb etməyi bacarın. Əgər hər hansısa bir məsələdə sizi maraqlandıran suallarınız varsa, kanalımızın WhatsApp ünvanına göndərin. Biz sizin suallarınıza cavab taparıq.